hicabın üstündən məs çəkə bilər, yoxsa mütləq hicabı açıb, yəni məs çəkməsi açısından? Hicabın üzərindən məs çəkmək barəsində alimlərin iki məşhur görüşü var. Məsələn, cümhur alimlər, yəni əksəriyyət alimlər deyiblər ki, hicabın üzərindən məs çəkmək olmaz. Bunu Hənəflər deyiblər, Maliklər deyiblər, Şafilər deyiblər və bəzi Həmbəllər bunu deyib. Və İbrahim Nəxai rahimehullah bu görüşün üzərindədir. Hər bir halda çoxluq cümhur deyiblər ki, olmaz. Nəyə görə? Əsaslandıqları dəlillər var. Məsələn, o dəlillərdən Allah subhanahu və teala Maidə surəsində dəstəmaz ayəsini deyəndə nə dedi? وَمْسَهُ بِرُؤُسِكُمْ Başınıza məs çəkin. Demədi, ximarın üzərindən, hicabın üzərindən baş dedi. Bunlar buna əsaslanıb deyiblər ki, Allah subhanahu və teala baş dedi. Odur ki, örtüyün üzərindən məs çəkmək olmaz, başın üzərindən məs çəkilməlidir. Bir qrup alimlər də deyiblər ki, qadın hicabın üzərindən məs çəkə bilər. Əsaslanıblar bir neçə sahabə qadınların sözlərinə. Sahabə qadınlardan bir neçəsi deyib ki, hicabın üzərindən məs çəkmək olar. Hər bir halda iki görüşün ikisinin də dəlilləri var. Müasir alimlərdən Şeyx İbn Baz və Şeyx İbn Useymin bu görüşün üzərindədir ki, bu icazəlidir. Hər bir halda Allah daha doğrusunu bilir, ehtiyat üçün qadın hicabın üzərindən məs çəkməməsi daha yaxşıdır, hətta ixtilafdan çıxsın deyə. Bu barədə cümhurun görüşü haqdır inşallah.